Təsəvvür eləyin ki, İrəvanın mərkəzində bunlar KTMT-nin iclası sammitin keçirilir. Və yekun sənədi bu Paşinyan imzalamalıdır. Bu əslində elə o KTMT-nin dövlət rəhbərliyinə qarşı, dövlət rəhbərlərinə qarşı, birinci növbədə Rusiyaya qarşı hörmətsizdir. Xəyanət. Bəli, demarşdır, bəli. Xəyanət haqqında mən deyəcəm. Bizə məlum olur ki, orada Lukashenko yaxşı bir deməli çıxış elədi. Dedi ki, siz mənə deyin görüm hələ bu ATƏT-in nümayəndələri ilə Avropa İttifaqının nümayəndələri burada nə edir? Regionda nə edir, bəli. Deməli məlum olur ki, onların əksəriyyəti ya kəşfiyyatçıdırlar, ya da başqa sahənin adamıdırlar və İrəvanda bütövlükdə Ermənistan ərazisində mövcud olan Rusiya silahlılarını haqqında bunlar məlumat toplayırlar. Məlum olur ki, Rauf müəllim. Sən demə, deməli rəsmi İrəvan Rusiya silahlı qüvvələrinin Ermənistanda olan sayı haqqında, texnikası haqqında qərbə məlumat ötürür. İki başda oynayır. Həm Rusiya ilə oynayır, həm də qərb ilə oynayır Paşinyan. Təsəvvür edirsiniz? Bəli. Rusiyanın, deməli Ermənistanın Rusiyada təhsil alan zabitləri haqqında bütün məlumatları qərbə ötürür. Rusiyanın hava hücumundan müdafiə qüvvələri haqqında, digər silahları haqqında, çünki KTMT-nin üzvü kimi Ermənistan o sənədləri əldə edir axı. Bütün bu sənədlər hamısı qərbə ötürür. Deməli bir tərəfdən kibernələr, bir tərəfdən Putini aeroportda, havalimanında şəxsən gedir qarşılığı, cüyə hörmətin bildirir. Digər tərəfdən burada xəyanətlə məşğuldur. Və bayaq Rauf müəllim demişdir, orada deməli Rusiya qarşı təhqir edici miting təşkil edir. Bax, budur bunların riyakarlıq içi. Mahiyyət, erməni. Bunların, deməli, bunların məşhur bir şairi var, 14-cü ildə onun bir kitabı çıxıb, burada yazır ki, ermənilər ana bəxtindən riyakar doğulurlar. Erməni şairi özü deyir, ha. Yəni, aslında genetik bir xəstəlik. Genetik xəstəlik. Genetik xəstəlik. Yəni, bu qədər xəyanət olmaq, indi soruşulur Rusiyada. Sizə bu qədər Ermənistan xəyanət eləyir. Avropa İttifaqından, ATƏT-dən, nümayəndələr, hamısı sizə qarşında birinci növbədə. Düzdür, onları gətiriblər cüya o adına ki, Azərbaycan-Ermənistan sərhədində, baxmayaraq ki, yuridik cəhətdən Azərbaycan-Ermənistan sərhədi məyyən olunmuyordu. Biz də tələb edirik ki, gəlin delimitasiya eləyək, demarkasiya eləyək. Ermənilər buna da getmirlər. Baxmayaraq ki, o adına gətirib, amma əslində elə Rusiyanın da əleyhinədir. Belə olan bir halda sən niyə yenə də Ermənistanı müdafiə edirsən? Məqsəd aydındır. Yenə də əzizdir, yenə. Bəli, məqsəd aydındır. Orada nə olursa olsun, yenə Ermənistan Rusiyanın forpostu olaraq qalacaq. Çünki bu illər boyu belə olubdur. Çar Rusiyası vaxtında da Ermənistanı deməli yaratdılar. Sovet Rusiyası vaxtı da Ermənistana dövlət təhsil edilər Azərbaycan torpaqları hesabına. Və Rusiya bu oyunda yenə demək istəyirəm. Sadəcə oyunu idarə eləmək istəyir. Mən Qafqazdayam, mən oradan çıxmayacam, mən deyən olmalıdır. Onlar sülh müqaviləsinin imzalanmasına mani olan tərəflərdən biri həm də... Maraqlıdır, Rusiya maraqlıdır. Açıq etiraf eləmək lazım. İcazə verin, sual... Sadəcə, bax, yaranmış bu situasiyanı idarə eləmək istəyir. İdarə eləmək istəyən dövlətlərdən daha doğrusu biridir.